Reala baxırsınız, Ukrayna silahlı qüvvələrinin Kursk vilayətində Rusiya ordusuna qarşı hərbi toqquşmaları davam edir və artıq son sutkada da Ukrayna ordusu əsasən Kursk vilayətində və Belqradın bəzi yaşayış məntəqələrində yeni yaşayış məntəqələrini əldə ediblər və belə ki, Ukraynanın Telegram kanallarının yaydığı məlumata görə artıq Ukrayna silahlı qüvvələri Kursk vilayətində 44 yaşayış məntəqəsini ələ keçirib və bu ərazilərə artıq Ukrayna ordusu nəzarət edir və bununla da bağlı videolarda, Telegram kanallarında videolarda yayılır. Belə ki, həmin ərazilərdə Ukraynanın dövlət bayraqları sancılır. Ümumiyyətlə, artıq Rusiyanın ərazisində bu hərbi toqquşmaların coğrafiyası getdikcə genişlənir və digər bir məqam odur ki, Ukrayna tərəfindən, Ukrayna ərazisindən həmin demək, Rusiya ərazisində təminatlar gəlməkdə davam edir, ağır texnikalar gəlməkdə davam edir. Bu da onu göstərir ki, Ukrayna ordusu həmin ərazilərdə uzun müddətli döyüşməyə hazırdır və uzun müddətli döyüşməyə davam edəcək. Ukrayna cəbhəsində də vəziyyət ağır olaraq qalır, belə ki, Ukrayna silahlı qüvvələrin yaydığı məlumata görə son sutkada Rusiya ordusu əsasən Sumi, Xarkov, Donetsk və Zaporojye vilayətləri ərazisində 65 aviazərbə həyata keçirib, dağıntılar var və ümumiyyətlə bu Donetsk vilayətində, xüsusilə Donetsk vilayətində Rusiya ordusu intensiv döyüşlərini davam edir. Bu həm də Xarkov vilayətinə aiddir. Belə ki, Ukrayna silahlı qüvvələrinin yaydığı məlumata görə əsasən 4 istiqamətdə vəziyyət olduqca ağırdır. Bunlar Kupyansk, Liman, Kramatorski və Pokrovski istiqamətləridir ki, bu istiqamətlərdə Rusiya ordusu intensiv hücumlarını davam etdirir. Və digər bir məlumat isə Zaporojye Atom Elektrik Stasiyasında baş verən yanğınla bağlıdır və bu Ukrayna cəmiyyətində ciddi bir ajitaj yaratdı. Belə ki, Rusiya ordusunun nəzarətində olan Zaporojye Atom Elektrik Stasiyasında yanğının baş verməsi ilə bağlı hətta video görüntü də yayımlandı. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski bəyanatla çıxış etdi, bildirdi ki, bu Rusiya tərəfinin dünyaya, Ukraynaya və Avropa ölkələrinə bir şantajıdır və ona görə də MAQATE, Avropa Birliyi, Dünya Birliyi Rusiyanın bu şantajına biganə qalmamalıdır və öz mövqeyini bildirməlidir. Ümumiyyətlə, gün ərzində paytaxt Kiyev daxil olmaqla bir neçə dəfə hava həyəcanı siqnalı çalınıb və Ukrayna rəsmiləri bu günlərdə Ukrayna ərazisində və paytaxt Kiyevə yenidən raket və dron zərbələrinin endirilməsi təhlükəsi barədə xəbərdarlıqlar edir və ona görə də əhalini hava həyəcanı siqnalı çalınarkən diqqətli olmağı və sığınacaqlarda olmağı tövsiyə edirlər. Emin Hüseynli, Kiyev, Real TV.